oxuyandan sonra vizual tərəfini görəndə, yəni həm də dramaturgiya olduğu üçün ssenaridə, yəni onu işləməyə dəyər, yəni o ssenarini. Təsvirləri ki, mən gözümün qabağını gətirirdim deyənə, məndə daha da həvəs yaranırdı o ssenariyə qarşı. Yəni biz hər gün otururuq, fikirləşirik, daha dərindən fikirləşirik ki, izləyicilərə daha yaxşı bir şey çıxardaq ki, onlar zövq alsınlar yəni filmdən, belə deyərdim.